Salam, hörmətli tamaşaçılar, gündəmin növbəti buraxılışı efirdədir. Studiyamızın bugünkü qonağı politoloq Elçin Mirzəvəlidir. Elçin Mənim, xoş gəlmişsiniz. Xoş gördük. Elçin Mənim, son günlər cəbhədə vəziyyət getdikcə gərginləşməyə başlayır. Ermənistan ordusu xüsusilə mülkü əhalini hədəf alır. Məsələn, Prezident Sarkisyan danışıqlardan imtina etdiyini bəyan edir. Bütün bunların arxasında hansı məqsədlər dayanır? Aydın, Ermənistanın adətən cəbhə xəttində atəşkəsi pozulması cəhətləri bilavasitə danışıqlar prosesinin pozulmasına yönəlib. Yəni, digər aspekt ondan ibarətdir ki, cəbhə xəttində baş verən son uğursuzluqdan sonra Ermənistan cəmiyyətində psixoloji sarsıntı kifayət qədər dərinləşib, Sarkisyan hakimiyyəti də revanş götürməyə cəhd göstərməklə Ermənistandakı daxili vəziyyəti müəyyən qədər də olsa stabilləşdirməyə çalışır. Amma reallıq ondan ibarətdir ki, Ermənistan tərəfinin də özünün açıq şəkildə etirafına görə, bütün parametrlərinə görə Azərbaycan bugün Ermənistanı üstələyir və hərbi müstəvidə Ermənistanın Azərbaycana güc gəlməyə potensialı və imkanları yox dərəcəsində. Hətta Ermənistanın gözlədiyi kimi bu prosesdə ona nəinki beynəlxalq dəstək, hətta öz himayədarları tərəfindən də dəstək olmayacaq. Rusiyadan söz düşmüşkən, Rusiya mətbuatı yazır ki, İrəvan Qarabağ məsələsində qeyri-konstruktiv mövqe tutur. Yəni, faktiki olaraq Lavrovun təklifini rədd edir, yəni, onların iddiasına görə. Qarabağda Rusiya sülh məramlarının yerləşdirilməsinin əleyhinə çıxır. Bütün bunlar rəsmi Moskvanı çətin vəziyyətə salıb. Ermənistan Qarabağda Rusiya sülh məramlarının yerləşdirilməsinin əleyhinə çıxmır. Bu, Rusiya mətbuatı tərəfindən ortaya atılmış yanlış bir istiqamətdir. Əslində, Rusiya mətbuatı bu prosesdə təbii ki, tərəfsiz mövqədə çıxış etmir və konkret olaraq ayrı-ayrı siyasi qrupların siyasi dairələrin maraqlarını və fikirlərini ifadə edir. Ermənistan bir mənalı şəkildə asılı vəziyyətdədir və Rusiyanın forpostu olduğu hər kəsə bəllidir. Bu forpostluq Lavrovun Ermənistanda verdiyi açıqlamalarda da özünü bir uzə verdi. Hətta bilavasitə Ermənistanın Xarici İşlər Naziri Nalbandyanın ifadə etməyə istədiyi fikirlərin cavabı, sualların cavabını belə Lavrov verdi. Əslində, Nalbandyan Ermənistan Kazan prinsipləri ilə razı olması barədə fikir səsləndirmədi. Amma Lavrov dedi ki, Ermənistan bununla razılaşıb. Yəni, hətta Ermənistanın rəsmi mövqeyində faktik olaraq ifadə elədi. İki şəraitdə Sarkisyan bütün addımları hakimiyyətini qorumaq yönəlib. Yəni, burada belə deyək ki, Ermənistanın maraqlarının ifadə olunmasından, müdafiə olunmasından ya cəbhə xəttində Ermənistanın mövqələrini möhkəmləndirməkdən söhbət getmir. Sarkisyan cid cəhdlə ona qarşı olan təzyiqlərin qarşısını almaya və manevrlər etməklə hakimiyyətini qorumağa və ən azı onu bu prosesdən sağ-salamat çıxara biləcək sələfini hakimiyyətə gətirməyə çalışıb. Buna nə qədər nail olacaq, bunu söyləmək çox çətindir. Qənaətimə görə Sarkisyanın hakimiyyətdən getməsinə çox qalmıb. Faktiki olaraq bu proseslərin təzahürünü Ermənistan cəmiyyətində də açıq şəkildə görmək mümkün. Heç mən, Ermənistan Müdafiə Naziri Vanyan Moskvada hazırda səfərdədir və iddialara görə, yəni bu hər halda dəqiqləşdirilmiş xəbər deyil, Moskva, daha doğrusu Rusiya Ermənistana küllü millərdə silah satışı həyata keçirəcək. Münaqişənin bu dövründə, bu gəlinli zaman bu nə dərəcədə məntiqlidir? Ermənistan mətbuatı bunun 200 milyon dolar olduğunu bəyan edir və onların qənaətinə görə Azərbaycanla balans yaratmaq üçün belə bir silahın ayrılmasına ehtiyac var, amma Ermənistan bəlli ki, vəsaitləri yoxdur. Yəni, Rusiya bu silahları Ermənistana ayrılacaqsa, bu şübhəsiz ki, əvəzsiz olaraq veriləcək silahlardır. İndiki şəraitdə isə Rusiyanın belə bir addım atacağı gözləndən deyil. Əgər atacaqsa, o zaman Rusiya Dağlıq Qarabağdakı proseslər üzərində nəzarətini tamamilə itirmiş olacaq və proseslər Rusiyanın arzu etmədiyi istiqamətdə gedəcək. Hazırdakı gərginlik, cəhətdə başlayan gərginlik münaqişəni
müharibəyə qədər götürə bilər mi? Eğer Ermənistan işgal edilmiş Azərbaycan ərazilərini azad etməyəcəksə, beynəlxalq birliyin çağırışlarını dinləməyəcəksə, mülki əhaliyə qarşı bu addımları atacaqsa, şübhəsiz ki, Azərbaycanın üzərinə düşən birinci növbədə mülki əhalinin təhlükəsizliyinin təmin olunmasıdır. İndiki şəraitdə Ermənistanın təxribatlarına qarşı veriləcək addım beynəlxalq birlik tərəfindən də normal qarşılanacaq və buna qarşı hər hansı bir sərt reaksiyanın olacağını gözləmirəm. Ermənistan vəziyyəti gərginləşdikcə özünü daha çətin duruma salır. Qənaətimə görə vəziyyətin gərginləşməsi cəbhə xəttində və Sarkisyan hakimiyyətin bu prosesi daha da körükləməsi son nəticədə Ermənistanda hakimiyyət dəyişikliyinə gətirib çıxaracaq. Yəni, prinsipcə bu daha çox gözlənləndi. ABŞ Departamentinin nümayəndəsi Mark Toner bildirib ki, Dağlıq Qarabağ münaqişəsinin hərbi yolla həlli yoxdur. Və yaxud da Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan bəyan etmişdi ki, Ermənistan odla oynayır. Bəli. Yəni, bu cür bəyanatların, münaqişənin həllərinə nəsə bir təsiri varmı? Münaqişənin hər bir yoluyla həlli yoxdursa, o zaman qarşıya belə sual çıxır. O zaman hərbi olmayan yoluyla həll edin. Əgər bu illər ərzində Birləşmiş Ştatlar da bildiyiniz kimi ATƏT-in Minsk qrupunun həmsədridir, vasitəçidir. Əgər bu günə qədər Ermənistanın BMT qətnamələrinin icrası istiqamətində təzyiq həyata keçirilməyibsə, beynəlxalq hüquqdan irəli gələn. Cənab Prezident də qeyd etdi ki, Liviyada baş verən hadisələrdə BMT-nin qətnaməsi dərhal həyata keçirildi, ona əməl olundu. Lakin artıq uzun illərdir ki, Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasının Azərbaycanla bağlı, Azərbaycan ərazisinin işğalı ilə bağlı 4 qətnaməsinin yerinə yetirməsi istiqamətində heç bir addım atılmayıb. Bu prosesin özü də sübuta yetirir ki, beynəlxalq vasitəçilər yalnız onların maraqları tələb edəndə müvafiq addımlar atırlar. Əgər belə bir müharibə arzulamırsa beynəlxalq birlik, o cümlədən də Birləşmiş Ştatlar buyursun, işğalçı Ermənistana qarşı beynəlxalq hüququn tələblərindən irəli gələn müvafiq addımları atsın. Bu addımlar da çox sadədir, yəni bunu kəşf etməyə ehtiyacı yoxdur. BMT nizamnaməsi müvafiq konvensiyaların şərtlərindən irəli gəlir. İlkin olaraq diplomatik sanksiyalar, iqtisadi sanksiyalar və şübhəsiz ki, maliyyə sanksiyaları və sonda da hərbi sanksiyaların tətbiq olunmasından gedir. İndiki şəraitdə bunların heç biri ortalıqda yoxdursa, zənnimcə boşboğazlıq etməyə də dəyməz. Ermənistanın odla oynamasına gələrsə məsələ, şübhəsiz ki, Ermənistan odla oynayır. Və bilirsiniz, bölgədəki coğrafi, demografik vəziyyəti nəzərə almadan, işğalçılıq siyasəti yürüdən 3 milyonluq bərbad bir ölkə özünün sorunu gözləməlidir. Çünki bu regionda çoxluq, demografik çoxluğun kimin tərəfində olduğu hər kəsə bəllidir. Ermənistan bütün sərhədləri boyu ona özünün düşmən elədiyi dövlətlərlə qarşı-qarşıya qalır. Bugün Ermənistanla dost olan hər hansı bir dövlət yoxdur. Bildiyiniz kimi, Gürcüstanda da Ermənistan separatçı hərəkatı, Cevahetçiyada separatçı hərəkatı dəstəkləyir və bu aspektdən də Ermənistanın əgər himayəçisi ortadan çıxacaqsa, bu ölkəni nəyin gözləməsini göz önünə almasıdır. Bu xalqlar buradan getməyəcəklər. Proses 1 il, 5 il, 3 il, 10 il uzana bilər. Amma nəticə etibarilə bu Ermənistan dövlətçiliyini də tamamilə qondarma dövlətçiliyini də məhvinə gətirib çıxara bilər. Əgər Ermənistan siyasətçiləri, ağıllı siyasətçilər olsa, bu istiqamətdən müvafiq addımlar atırlar. Hərçənd ki, bu fikirlər Ermənistandan kənarda yaşayan bir sıra diaspor nümayəndələri tərəfindən səsləndirilir. Kanadadan bu fikirlər səsləndirilir. Eyni zamanda Ermənistanın bəzi yazıçıları ki, var ölkə sərhədlərindən kənarda yaşayırlar. Onlar hətta çox sərt ifadə ilə tüpürüm sizin soyqırımınıza fikirlərinizi işlədirlər. Yəni artıq Ermənistanın içərisində də normal düşüncəli olan insanlar bu prosesin bütövlükdə erməni xalqının fəlakət apardığının fərqindədirlər. Sarkisyan hakimiyyəti bunun fərqində ola bilməz. Çünki o hakimiyyətə məhz Qağlıq Qarabağda həyata keçirdiyi soyqırım aqları üzərindən gəlib. O hərbi cinayətkardır və hərbi cinayətkar başa düşür ki, sülh prosesi baş verərsə, Azərbaycan torpaqları işğaldan azad edilərsə, onu tribunal gözləyir. Onun cəzası mütləq veriləcək. Heç kim beynəlxalq törətdiyi cinayətlərdən bugünə kimi dünyada qaça bilməyib və bunun gecə tezi var.
Ermənistan rəhbərliyi də bu cəzanı alacaq. Bu baxımdan da ilkin növbədə bugün Sarkisyan özünü qoruyur. Və Sarkisyan özünü qorumağa davam etdikcə bu proses həllini tapmayacaq. Ona görə də ortalıqda nə qalır? Deməli, özünü qorumağa çalışan insanı hakimiyyətdən kənarlaşdırmaq. Düşünürəm ki, bu istiqamətdə də müvafiq adımlar atılacaq. Son olaraq geçməm. Aprelin əvvəllərində 4 günlük müharibədə Azərbaycan tərəfi, Azərbaycan ordusu bu üstünlüklər qazandı, yəni strateji nöqtələri düşməndən geri aldı. Bu üstünlüyü biz danışıqlar masasına daşıya biləcəyimi və bir də bu üstünlük, yəni bu münaqişənin yeni həll variantını və yaxud da yeni formulunun olmasına ehtiyac yaratmır ki? Biz bu üstünlüyü artıq prosesə daşımışıq. Yəni, artıq bu prosesdə bu üstünlük nəzərə çarpır. Eyni zamanda Azərbaycanın silahlı qüvvələrinin həyata keçirdiyi uğurlu əməliyyatlar, təbii ki, Ermənistan təxribatına qarşı verdiyi cavab beynəlxalq birliyi də düşünməyə vadar edib və hesab edirəm ki, bu prosesdə əksər beynəlxalq təşkilatların və ölkələrin, Azərbaycanın mövqələrini müdafiə etməsi və belə deyək, Ermənistanın təxribatçı siyasətini pisləməsi əslində Azərbaycanın beynəlxalq siyasətdə müstəvidə əldə etdiyi çox böyük uğurdu və bu uğur bir sıra istiqamətlərdə ölkəmiz üçün müvafiq addımların atılmasına imkan yaradır. O cümlədən də əgər danışıqlar prosesi bərpa olunacaqsa, Ermənistan masaya otuzdurulacaqsa, o baxımdan şübhəsiz ki, prosesdə Azərbaycanın maraqlarını təmin edəcək bir sıra mühüm amillər var. Mənim qənaətimə görə, indiki şəraitdə əgər Ermənistan təxribatlara davam edəcəksə, nə qədər çox təxribat törədiləcəksə, onun müqabilində də bir o qədər sərt cavablar alacaq. Bu da Ermənistanın danışıqlar prosesindəki mövqelərini daha da zəiflədəcək. Ermənistan son anda həddən artıq zəif bir durumda, acizanə formada danışıqlar masasına oturacaq. Gerçi tezi var. Heçmən, biz sizə təşəkkür edirik. Çox buyurun, sağ olun sizə. Suallarımızı cavablandırırız. Hörmətli tamaşaçılar, bir daha xatırladıram ki, studiyamızın bugünkü qonağı politoloq Elçin Mirzəvəli idi. Sağ olun, sağ olun.